Dersiniz. Hoş geldiniz Seltanat Hanım. Hoş geldiniz olsun. Artık ikinci defa gelirsiniz bizim verilişe. Geçen defa yumurtalık kisteleri hakkında danıştık. Çok güzel geçti veriliş. Tamaşaçılar tarafından da çok güzel karşılandı. Bugün esas xerçeng önü hastalıklar, ginekoloji xerçengi yaradan hastalıklar hakkında danışacağız. Hansılardır bu xerçeng önü hastalıklar? İlk önce tamaşaçılara istedim xerçeng hakkında məlumat vereyim. Xerçeng özü bədxəstəlik şişdir. Yani çoxlar artık bunu məhsuslar olsun ki, son zamanlar artıb da artık bu diagnoz çok tez-tez koyulur. Xərçəng gözü birdən-birə əmələ gəlmir. Bunun yaranması üçün uzun müddət vaxt lazımdır. Yəni, hər hansı bir xərçəng xəstəliyin davamıdır xərçəng. Və xərçəng diagnostikasını qoymaq üçün, erkən diagnostikasını yalnız profilaktik müayinələr vasitəsilə qoymaq olur. Yəni, profilaktik müayinələrdən keçdikdə erkən diagnostika, yəni hər hansı bir xəstəlik aşkarlana bilər bu zaman. Erkən diagnostika dedikdə nəyə başa düşürük? Biraz o haqqında deyim. Hər bir xəstəliyin əlamətləri üzə çıxmamışdan qabaq onun gizli dövrü olur. Yəni, başlanğıc ilk dövrü deyilir bu xəstəliyin. Bu zaman heç bir əlamət demək olar ki, olmur, xəstənin heç bir şikayəti olmur. Yalnız müayinələrə keçdikdən, profilaktik müayinələrdən keçdikdən, ultrasəs müayinəsindən, hər hansı bir laboratoriya müayinələrdən keçdikdə hər hansı bir xəstəlik aşkarlana bilər. Belə bir misal gətirmək istəyirəm. Gündəlik həyatımızda, praktikamızda rast gəldiyimiz bir şeydir. Tutaq ki, hər hansı bir pasiyent yaxınlaşıbdır. Estetik əməliyyatla bağlı, plastik əməliyyatla bağlı və deyir, mən burnumu əməliyyat elətdirmək və yaxud da ki, saç dökülməsinə görə saçlarımı bərpa elətdirmək istəyirəm. Bu zaman əlbəttə ki, pasiyentlər artıq bilirsiniz, hər hansı bir paket müayinələr olur, müayinələrdən keçirlər, bu mütləqdir. Laborator müayinələrdən, ultrasəs müayinəsindən və laborator müayinələr zamanı qanın da laborator analizləri verilir. Həmçinin gepatit virusları da bu zaman verilir və xəstədə özü də bilmədiyi halda gepatit virusu aşkarlana bilər. Xəstədən soruşursan şikayətlərini, heç bir şikayəti olmur, ağrıları olmur, lakin qanda artıq bu virus aşkarlanır. Yəni, bu insan risk qrupuna aiddir artıq. Və ona görə də artıq bunu bildikdən sonra ətraflı müayinə etmək, əlbəttə ki, bilirik, gepatit virusu qara ciyəri daha çox zədələyir. Ona görə qara ciyərin ultrasəs müayinəsini keçmək lazımdır. Qara ciyər fermentləri, qara ciyər sınaqları lazım gəldikdə kompüter tomografiyadan keçmək lazımdır. Gepatit virusunun da özünün törətdiyi xəstəliklər, yəni gepatit xəstəliyi gətirib qara ciyər sirozundan, qara ciyər xərçənginə çıxarda bilər. Yəni mən misala gətirdim qara ciyərin üzərində, beləcə də bütün xəstəliklər. Bəli, yəni gündəlik bu ilə rastlaşıb çox tez-tez də olur bu hallar. Beləcə də bütün xəstəliklər, həmçinin ginekoloji xəstəliklərin özü də hər hansı bir ginekoloji olmayan xəstəlik gələcəkdə xərçəngə çevrilmə ehtimalı ola bilər. Yəni, əgər vaxtında müalicə olunmasa, vaxtında diagnoz qoyulmasa, gizli dövrə aşkar olunmasa, gələcəkdə xərçəngə əlbəttə ki, çevrilə bilər. Ona görə də xərçəng önü xəstəliklər adlanır. Ona görə də bəli, xərçəng önü xəstəliklər. Ginekologiyada xarici cinsiyyət üzvlərinin, cinsiyyət dodaqlarının, uşaqlıq boynunun, uşaqlıq yolunun, uşaqlıq dəhlizinin, həmçinin yumurtalıqların, uşaqlığın, uşaqlıq artımlarının hamısının xərçənginə rast gəlmək olar. Həmçinin Uşaq ən çox yayılan ginekoloji xərçəng önü xəstəliklər uşaqlıq boynunun eroziyasıdır. Bəli. Yarası eroziyasıdır. Bəli. Bu nə deməkdir? Ümumiyyətlə, çox mu rast gəlinir? Demək olar ki, son zamanlar bəli, minlərlə qadına il ərzində bu diagnoz qoyulur. Yəni, çox vaxt eroziya işindən də artıq qadın buna adi hal kimi qəbul edir, yan keçir. Yəni, çox eşitmişik o söhbəti. Boş şeydir, keçib gedəcək, yox, əslində belə deyil. Yəni, eroziyanı aşkar etdikdə mütləq bunun müalicəsindən məşğul olmaq lazımdır. Eroziya özü nədir bəs, uşaqlıq boynu eroziyası? Uşaqlıq boynu üst qatı bilirik ki, selikli qişadır. Və üst qatı selikli qişa yeyilir, epitel qatı deyilir buna. Və yara əmələ gəlir yerində. Həmin bu yara məhz eroziyadır. Eroziya əmələ gəlir, eroziya dərinləşə bilər, uşaqlıq boynu atrofiya, hipertrofiyaya uğraya bilər. Yəni, eroziyanın fəsadları çoxdur. Bəs eroziyanın əmələ gəlməsində də bəzi səbəblər olur. Əsas səbəb iltihabdır. İltihab da özünü nə ilə göstərir? Uşaqlıq yolundan ifrazatın gəlməsi ilə göstərə bilər. Qadınlar şikayətləri olur qadınların. Dözülə bilinən dərəcədə olur, dözülə bilinməyən dərəcədə olur. Artıq yataq rejiminə düşməyincə əfsuslar olsun ki, xanımlar həkimə müraciət etmirlər. Yəni bu şikayətlərdən vazgeçirlər. İfrazatın gəlməsi, qaşınma, göynəmə hissləri ola bilər qadınlarda, yandırma hissi ola bilər qadınlarda. Şikayətlərə fikir vermirlər ta ki xəstəliklər, daha ciddi xəstəliklər yaranana kimi. Lazımdır. Ən çox hansı yaşlarda rast gəlinir ümumiyyətlə eroziya? Aha, eroziyalar əmələ adətən 40 yaşdan yuxarı qadınlarda daha çox rast gəlinir. Amma artıq cavanlaşıbdır bu xəstəlik. Cavan qadınlarda da, hətta qız uşaqlarında belə eroziya rast gəlmək olur. Cavan qadınlarda, yaşlılarda eroziyalar olur. Cavan qadınlardan olduqda, yəni qadınlar fikir vermirlər. Eroziya, ifrazat gəlir, ifrazat da özü irinli ifrazat daha çox olur. Yəni infeksiya mənşəli, infeksiya olur da, infeksiya mənşəli ifrazat olduğu üçün uşaqlıq boynunu yiyir. Uşaqlıq boynunu yiyir və eroziya əmələ gəlir və yaşlı qadınlarda da eroziyalar ola bilər.
Təbii ki, bu cavan xəstəliyi olmur yaşlı qadınlarda olduqda. Yəni, illərdir olur, eroziya dərinləşə bilər və fikir vermirlər buna. Ona görə də daha ciddi xəstəliklərə səbəb olur eroziyalar. Qış uşaqlarında əmələ gələ bilərmi eroziya? Qış uşaqlarında əmələ gələ bilər. Biz bunun diagnostikasını apara bilmirik. Nəyə görə? Çünki eroziyanı yalnız ginekoloji stolda və həkim güzgü ilə baxdıqda görə bilər. Qızlarda iltihab olur, irin gəlir, həmin proses də olur, qaşınma, göynəmə olur. Ultrasəsdə baxırlar, heç bir diagnoz qoya bilmirlər. Yəni, yumurtalıq normal, uşaqlıq normal və eroziya diagnozu qoyula bilmir. Ona görə də müayinələr aparmaq lazımdır mütləq. Yaxmalı qızlarda dəhlizdən yaxma götürürlər, yaxmanın müayinəsini edirlər və ona uyğun da müəyyən müalicələr aparmaq lazımdır. Yəni, yaxmaya əsasən qoymaq olurmu eroziya diagnozunu? Yaxım, eroziya diagnozunu qoymaq olmur, lakin hər hansı bir infeksiyanı təyin eləmək olar və infeksiyaya görə də bəli, əmin bu şikayətlərə uyğun müalicəni aparmaq olur. Düzdür, bəzən hər hansı bir ifrazat olmasa da, qadında qaşınma, göynəmə hissi ola bilər və məhz bu şikayətlərə görə xanım müraciət edir həkimə, heç bir müayinə aparmadan müalicə ala bilər. Bu zaman şikayətlər yoxa çıxa bilər, yəni şikayətlər olmayacaq, lakin xəstəlik sağalmaya bilər və daha da getdikcə dərinləşə bilər. Çünki müayinələr olunmayıbdır, səbəb araşdırılıb tapılmayıbdır ki, nəyə görə bu eroziya əmələ gəlir, onun da öz səbəbi olur. Səltənət xanım, bir zəngimiz var, qəbul eləyə, alın. Alo, xanım, salam. Salam, Günay xanım. Sabahınız xeyir olsun. Sabahınız xeyir, buyurun. Mən qıdan salam var həkim məli. Mən nəfəs alanda, səhərlər duranda, səhər tezdən duranda, sol tərəfdən küləyəmə, sancı vurur. O, nəyinə ola bilər sizlə? Qarın kəsəyinə bağlı ola bilərmə? Həm də mənim baxacaq, həm də mədən ola bilərmə? Deyir ki, sol kürəyini ağrı vurur, soruşmaq istəyir. Bilmək istəyir ki, qadın xəstəyə ilə ağrı əlaqədə ola bilərmi? Çox sağ olun, Günay xanım, sağlığınıza görə, amma... Aha, xanıma qısa bir cavab verərdim. Bəli, ola bilər, yumurtalıqla, uşaqlıqla bağlı olan problemlər ola bilər. Ola bilər, xanımda nəsə ginekoloji problem var ki, artıq xanım bundan şübhələnir. Ola bilər, ən azından ətraflı müayinə eləyib, diagnozu qoymaq mümkünatı var. Biz yenə davam edək söhbətimizə, yəni qız uşaqlarında eroziya haqqında da danışdıq. Başqa, ümumiyyətlə, yaş faktorunun nə kimi rolu var? Yaş faktoru, yaşlı qadınlarda eroziyanın olması daha təhlükəlidir. Nəyə görə? Çünki yaş artdıqca eroziyanın gələcəkdə xərçəngə çevrilməsi təhlükəsi də artır. Yəni, cavan orqanizmlə, yaşlı orqanizmin müalicəsi də eyni olmur. Cavan orqanizmdə əgər yeni əmələ gəlibsə, yeni eroziyadsa, bunu müalicə eləmək daha əlbəttə ki, asan da olacaq. Yəni, əgər düzgün vaxtında üstünə düşübsə, düzgün müalicə alıbsa, yox, düzgün müalicə almayıb və aşkarlanmayıbsa xəstəlik, artıq o da dərinləşib, o da problem yarada bilər. Hansı diagnostik müayinə üsullarına istifadə olunur? Müayinə üsulları, eroziyanın məhz diagnostik müayinə üsulları ultrasəs müayinəsi ilə eroziya aşkarlana bilməz. Yəni, dönə-dönə bunu xanımlara demək istəyirəm. Çünki gəlirlər, soruşanda ki, nəsə bir imminlə uşaqlıq boyunu haqqında nəsə soruşanda deyirlər, mən ultrasəs müayinəsindən keçmişəm, məndə eroziya yoxdur. Yox. Eroziya ancaq güzgü ilə baxdıqda, ginekoloji stolda həkim özü görə bilər bu eroziyanı. Heç bir aparat o eroziyanı göstərməyəcək. Yəni, ona görə də xanımlar çox vaxt çəkinirlər, getdikdə ginekoloji müayinə olunmaq istəmirlər. Həkim özü bəlkə çox güman ki, başa salmalıdır xəstəni. Bəlkə də məsələni aydınlıq gətirsə xəstə üçün, artıq xanım özü istəyəcək stolda müayinə olmaq. Yəni, çox vaxt istəmirlər və yaxud da ki, həkimin öz səhlənkarlığı ucbatından gedirlər, həkim müayinə stolunda baxmır, bütün müayinələrə göndərir. Laborator müayinələr, ultrasəs müayinəsindən keçirlər, lakin heç bir nəticə əldə eləyə bilmirlər, diagnoz qoya bilmirlər. Elə belə bir problemlə yaxınlaşan bir xanımımız var idi. Uzun müddət qanaxmadan müalicə alırdı xanım. Yəni, artıq neçə aylar idi həkimlərdə, həkimlər də dəyişirdi. Yəni, qanaxma kəsmədiyin həkimə də artıq inamı itmişdi. Həkim göndərirdi ultrasəs müayinəsini. Ultrasəs müayinəsi gəlirdi uşaqlıq boynunu. Uşaqlıqda və yumurtalıqda heç bir problem yox idi. Lakin qanaxma var idi, qan gəlirdi. Və diagnoz qoyulmuşdu uşaqlıq qanaxması kimi. Müxtəlif qarmonlar alırdı, qarmon preparatları, müxtəlif digər preparatlar alırdı, seanslar keçirdi, amma heç birinin təsiri yox idi. Çünki həkim stolda baxmamışdı. Məhz bu qanaxma elə eroziyadan imiş. Yəni, eroziyanın verdiyi qanaxma, eroziya qan damarlarını, uşaqlıq boyunda olan qan damarlarını zədələyir və asanlıqla qanayır. Çox tez qadınlarda menstrual sikldan əvvəl, menstrual sikldan sonra qanlı ifrazatın olmasından şikayət və yaxud da cinsi əlaqədən sonra qanlı ifrazatın olmasından şikayət edə bilərlər. Ağrın olmasından. Ağrı da ola bilər, bəli, ağrı da ola bilər. Yenə bir zəngimiz var. Alo. Alo. Alo, salam xanım. Salam, Misali xanım. Sabahınız xeyir. Hər vaxtınız xeyir. Mən soruşmaq istəyirdim ki, məndə eroziyanı pirjiqaniya, yəni yandırmaq üçün müalicə olunur, amma kanallar saxlanılıb, yandırılmayıb. Yəni, o gələcəkdə o yara yenə əmələ gələ bilər.
Çox sağ olun, sağ olun. Eroziyanın işici vermək haqqındadır. Elə biz danışacaq bu barədə yenə də geniş. Eroziyanın, bəli, yandırmaqla, lazerlə, diatermokoagulyasiya da var, iki üsulu var müalicəsinin ən azından. Xanım yandırıbdır. Yandıranda həkim biraz diqqətli olmalıdır, yəni düzgün müalicəni. Əgər ehtiyac yoxdursa, bunu etmək lazım deyil. Ümumiyyətlə, müalicə etmək lazımdır. Müalicə ilə keçə bilər, ola bilər ki, keçsin. Yox, əgər yandırılıbdırsa, yenə də düzgün eləmək lazımdır. Yəni, gələcəkdə uşaqlıq boynu atrofiyaya uğramasın. Yəni, yoxa çıxmasın. Yəni, yeyilməsin. Bəli, yeyilməsin. Atrofiyaya uğramasın. Bəli, yeyilməsin. Və ola bilər ki, yenidən eroziya yaransın. Bunun üçün nə etmək lazımdır? Bunun üçün ən azından həkim müayinəsindən keçmək lazımdır. 6 aydan bir deyirəm, amma 6 aydan bir xanımlar heç bunu etmirlər. Ən azından ildə bir dəfə heç olmasa həkim müayinəsindən, ultrasəs müayinəsini mən demirəm. Həkim ginekoloqun müayinəsindən keçmək lazımdır, baxmaq lazımdır. Hər hansı bir cüzi şikayət belə olduqda, məsələn, mənfi təsir, diskomfort hiss elədikdə mütləq həkimə müraciət. Çünki artıq orqanizmimizdə sizin əmələ gəlibdir bu. Artıq bunu görmüsünüz. Yəni yenidən əmələ gəlməsinin qarşısını almaq lazımdır. Profilaktik müalicəsinin elə danışaq. Hansı müalicə üsulları və nəyə əsasən müalicə üsulları seçilir? Aha, müalicə üsulları ilə eroziyanın yandırılması, lazerla yandırılması və diatermokoagulyasiyada. Müalicəsi eroziyanın dərinliyindən asılı ola bilər. Bəzən elə eroziyalar olur ki, onlar yaranırlar və bir neçə müddətdən sonra özləri keçə bilərlər. Yəni, bu adətən olur hamilə qadınlarda. Hamilə qadınlarda eroziya yaranır və hamiləlik bitdikdən sonra eroziya keçə bilər. Keçib gedə bilər. Yox, əgər keçmədisə, getmədisə, artıq bunun müalicəsindən məşğul olmaq lazımdır. Yəni, yandırmaq lazımdır. Əgər xanım anı olmayıbsa, bunu daha diqqətlə daha etmək lazımdır. Gələcəkdə anı olmaq. Bu mövzuya biraz geniş toxunaq. Yəni, gələcəkdə anı olmağa problem yarada bilirmi? Əlbəttə, yarada bilir. Nə üçün? Uşaqlıq boynunun, mən dedim bayaq. Yəni, daha sadə dildə yenə qeyd eləyək. Aha, atrofiya uğramasını, yəni yoxa çıxması, belə deyək də, yoxa çıxmasının qarşısını almaq lazımdır. Orada uşaqlıq boynunu distrofiya olunmasın. Yəni, bu problemlər olmasın deyə daha diqqətlə bu ilə məşğul olmaq lazım. Yəni, hamilə qalmağa problem yaradır, yoxsa normal doğuşa problem yaradır? Nə problem yaradır? Yox, hamilə qalmağa da problem yarada bilər. Hamilə qalmağa necə problemi? Eroziyanın özünü yaradan səbəblər var. Biraz bu barədə danışın və keçim ona. Eroziyanın yaradan səbəblərin birincisi, ən əsası infeksiyadır. Yəni, vaxtı təcrübələr ümumiyyətlə göstərir ki, infeksiya bütün xəstəliklərin, demək olar ki, əksəriyyət xəstəliklərin yaranmasında infeksiya da əsas rol. Həm ginekoloji baxımdan, həm digər xəstəliklər və eroziyanda yaranmasında əsas amil infeksiyada. Yəni, bu şərti patogen infeksiyalar da ola bilər, zöhrəvi infeksiyalar da ola bilər. Hər cinsi infeksiyalar da ola bilər, stafilokoklar, streptokoklar, ekinokoklar biraz belə deyirəm ki, yəni eşitdikdə xanımlar artıq tanış olsun bu terminlər ona. Cinsi yoluna keçən uriplazma, mikoplazma, qardinella, trixomonada, xlamidiya, bu infeksiyalar hamısı ola bilər. Yəni, bunlar eroziyanın yaranmasına səbəb ola bilər. Bunların da əsası odur ki, bayaq dediyimiz kimi ifrazatın gəlməsi. Bəs bu cinsi yolla keçən infeksiyaların ən pis cəhəti odur ki, bunlar hüceyrədə yerləşirlər və hüceyrənin dağılmasında birbaşa rol oynayırlar. Yəni, hüceyrənin nüvəni dağıdırlar. Ona görə də eroziyanı əmələ gətirirlər. Və ola bilər, mən bayaq dedim, şikayətlər olsun, qaşınma göynəmə, amma ifrazat olmasın. Yəni, bu hallarda, bu infeksiyaların xüsusiyyəti bunlar da var. Yəni, yenə də nəsə problem olduqda mütləq müraciət etmək lazımdır. Və hamilə qalmağa? Hamilə qalmağa da məhz bu infeksiyalar səbəb ola bilər, qalmamağa da doğrusu səbəb ola bilər. Nə yolla? İnfeksiyalar iltihab yaradılar və iltihablar borunu bağlaya bilər, boruya ziyan yetirə bilər, uşaqlığa problem yetirə bilər, yumurtalıqların kistasına səbəb ola bilər. Yəni, müxtəlif bu infeksiyalar məhz bütün xəstəliklər, ginekoloji xəstəliklərin yaranmasına səbəb ola bilərlər. Amma eroziya ola-ola hamilə qala bilər qadın. Belə də olur təbii ki. Eroziya ola-ola hamilə qadın hamilə qala bilər. Sonra nə problemlər yarana bilər? Hamiləliyin heç bir ziyan yetirməyə bilər. Lakin bunu infeksiya törətçi gələcəkdə hamiləlik vaxtı, yəni, döl problemi yaradır, döl infeksiyalaşdıra bilər. Düşüyə səbəb olar, infeksiyalaşmış döl düşüyünə səbəb ola bilər. Bətin daxili ölüm ola bilər, yəni bətin daxili dölün ölməsi. Və yaxud da bu doğuşla nəticələnərsə, uşaqda gələcəkdə özünü göstərə bilər. Və yaxud da ki, eybəcərliklər mikrosefaliyaya, hidrosefaliyaya səbəb ola bilər, məhz bu infeksiyalar. Gələcəkdə uşaqda əqli zəifliyə, şuur... İnfeksiya növündən asılı olaraq, məsələn, sadəcə olaraq bağırsaq çöpüdürsə, stafilokokdursa, nə kimi dəyişiklər əmələ gətirə bilər? İnfeksiya növündən asılıdır, əlbəttə. Mən danışdıqlarım, əsasən, cinsi infeksiyalar və qanda olan infeksiyalar, rubella, sitomegalovirus, bu infeksiyalar əsasən aiddir. Mən bir şey də qeyd eləmək istəyirəm. Aydın, yaxmada infeksiyaları yoxlayırlar, məhz bu uroplazma, mikoplazma. Demək istəyirəm ki, bu cinsi yolla keçən infeksiyalar, qanda olan bütün infeksiyalar cinsi yolla ötürə bilər. Nəyə görə? Çünki qan bütün bədəni qidalandırır. Həmçinin də ginekoloji orqanları da qidalandırır. Ona görə qanda olan bütün infeksiyalar
cinsi yolla da ötürülə bilər. Yəni qorunmaq lazımdır. Bu infeksiyaları profilaktik yoxlamaq, əsasən də ana olmaq istəyən qadınlar, hamilə olan qadınlar bu infeksiyaları mütəmadi yoxlamaq və müalicə olunmaq lazımdır. Yəni elə infeksiyalarda var ki, məhz immunitetin aşağı düşməsi nəticəsində inkişaf edir ki, bunlar şərti patogen infeksiyalardır. Yəni normada uşaqlıq